Kitabxanaları məhv ediblər, binaları söküblər, satıblar. Yanvarın 1-dən qüvvəyə minən qanuna əsasən vergi məcəlləsində edilən dəyişikliklə kitab və kağız məhsullarının idxalı və satışı əlavə dəyər vergisindən azad olunub. Bəs bu qanunun tətbiqi istiqamətində hansısa işlər görülürmü? Mövzu ilə bağlı qanun nəşriyyatının direktoru Naşir Şahbaz Xudoğlunun fikirlərini öyrəndik. Bizə maraqlı olan çox həssas bir məqam var bu vergilər məcəlləsində olan dəyişikliklə. Burada göstərilir ki, deməli, ədəbiyyatdan azad olunan kitabların siyahısı müvafiq icra hakimiyyəti orqanında təsdiq olunmalıdır. Müvafiq icra hakimiyyəti orqanında Nazirlər Kabineti nəzərdə tutulur. Biz necə eləyək? Biz indi Çexovu nəşr edirik. Çexovu nəşr eləmək üçün yazaq ki, Çexovu nəşr edirik və bunu ədəbiyyatdan azad et. Və birdən-birə dedi ki, yox, bunu azad etmirəm. Beləmi biz müraciəti necə eləyəcək? Beləmi eləyəcək? Yəni bu düzgün deyil. Və yaxud biz kitab alırıq xaricdən. Bu kitabı gətirəcək, Azərbaycana çıxaracaq, qoyacaq qambara, sonra siyahını göndərəcək Nazirlər Kabinetinə və deyəcək, lütfən bu kitablara baxın, bunların hansını satışa qoyaq? Bəs digər kənarda qalan kitablar nə olacaq? Şahbaz Xudoğlu həmçinin qeyd edir ki, nəşriyyatların fəaliyyətini stimullaşdırmaq üçün kitabxanaların fəaliyyəti bərpa olunmalıdır. Son 15 ildə Mədəniyyət Nazirliyi bu kitabxanaların hamısını məhv edibdi. Yəni, o 3000 kitabxananı məhv ediblər bunlar, bağlayıblar, yəni yerlə yeksan ediblər, kitabları dağıdıblar hamısı. Yəni, kitabxanaları məhv ediblər, binaları söküblər, satıblar, nə ediblər bilinmir, kitablar da məhv olubdu. İndi bunlar təzədən bərpa olmalı. Rey Bredberi hesab edir ki, kitabları yandırmaqdan daha pisi onları oxumamaqdır. Artıq ölkəmizdə kitablar əlavə dəyər vergisindən azad olunur. Bəs bu barədə oxucular nələr düşünürlər, sizinlə bölüşəcəyik. Salam xanım, xoş mütaliələr. Yeni qanunvericilik barədə nə düşünürsünüz? Artıq kitablar əlavə dəyər vergisindən azad olunur. Bəs bir oxucu kimi bu sizdə hansı fikirlər yaradır? Mən düşünürəm ki, bu hər birimiz üçün müsbət bir şeydir. Çünki mütaliə eləmək hər kəsə lazımdır. Bu bir dünya görüşüdür, kitab oxumaq. Ona görə də bunların məbləğlərinin aşağı düşməsi hamı üçün faydalı olacaq. Hansı kitabları sevirsən? Mən Orxan kitabını oxuyuram. Bu çox maraqlıdır mənə. Amma qiyməti aşağı qaldırsa çox yaxşı olar. Çünki mənim Orxan yaşıl mavi kitabım var. Onun kolleksiyonu yığmaq üçün qiyməti aşağı salsaq daha yaxşı olar. Həqiqətən qiymətlərə yansısa və tətbiq olunsa, gözəl təşəbbüsdür. Bu, oxucular üçün də çox yaxşı olar, çünki kitabların qiymətləri həddindən artıq baha ola bilir bəzən. Vergi azalsa, lap yox olsa, o bizə heyirdir. Azərbaycanın inkişafına, mədəniyyətinə, sabahkı günlə. İndiki vəziyyətə baxdıqda, əlbəttə ki, məsəl üçün, İki kitab almaq istəyirəmsə, buna güc satmır. Yəni, qiymətlər biraz baxardır həqiqət. Yeni qanunvericiliyin tətbiqindən həmçinin Əli və Nino kitab mağazalarının təşkilçisi olan Nigar Köçərli də narazılıq edir. Bizə müştərilər də zəng vurur, narahatçılığını bildirir. Kitablar da ölkəyə daxil edirik və hələ də kitablar belə çıxır ki, faktiki olaraq ədəbiyyatdan azad deyil. Baxmayaraq ki, məcələdə bu artıq qeyd olunub. Çünki heç bir siyahı təqdim olmayıb. İcra orqanı həmin bu məsələdə kimdir? Nazirlər Kabineti. Onlara da müraciət eləmişik. Onlar da deyiblər ki, biz bilmirik nədən söhbət gedir. Sadəcə siyahıda olacaq kitabların əlavə dəyər vergisindən azad olunması yazıçılar tərəfindən də qəbul olunmaz hesab edilir. Biz düşünürdük ki, əlavə dəyər vergisi götürüldükdən sonra kitabların qiyməti ucuzlaşacaq. Həm oxucu kimi bu bizə sərf edirdi, həm də yazısı kimi kitablarımızı daha ucuz qiymətə çap elətdirib, daha ucuz qiymətə satıb, daha çox tiraj sata biləcəyimizi düşünürdük. Amma bu yaxınlarda məlum oldu ki, bu əlavə dəyər vergisinin ləğv olunması sadəcə Nazirlər Kabinetinin təsdiq edəcəyi kitablara aiddir. Bu artıq özlüyündə belə deyək də əlavə dəyər vergisinin tam olaraq ləğv olunmadığını göstərən bir göstəricidir. Çünki biz hələ bilmirik ki, Nazirlər Kabineti hansı kitabların üzərindən əlavə dəyər vergisini götürəcək. Bu kütləvi olmalıdır. Sonda isə onu qeyd edə bilərik ki, kitabların əlavə dəyər vergisindən azad olunması qanunvericilikdə öz əksini tapsa da görünür, bu məsələ hələ ki kağız üstündə qalmaqdadır. Dünyanın sivil cəmiyyətlərinə çevrilməyimiz üçünsə mütaliənin təşviq edilməsi bir nömrəli məsələ olmalıdır.